Azərbaycan Respublikası ərazisində koronavirusun yayılma təhlükəsinin qarşısının alınması məqsədi ilə Azərbaycan hökumətinin təbşirəyinə uyğun olaraq qonşu Gürcüstanla sərhəddə Qazax rayonunun ərazisində yerləşən Qırmızı Körpü və Balakan rayonunun ərazisində yerləşən Mazımçay sərhəd keçid məntəqələrinin yaxınlığında Fövqəladə Hallar Nazirliyi tərəfindən qəbul çeşidləmə məntəqələri qurulub. Fasiləsiz rejimdə fəaliyyət göstərən məntəqələrdə Hər cür müasir tibbi avadanlıqlarla təchiz edilmiş Fövqədi hallar Nazirliyinin peşəkar tibbi briqadaları fəaliyyət göstərir. Belə ki, sərhəd keçid məntəqələrində ilkin tibbi müayinədən keçən şəxslər burada təkrar müayinə ediləcək. Hər hansı şübhəli əlamət aşkar edilən şəxslərin daha dəqiq diaqnoz qoyulması üçün xüsusi ayrılmış müvafiq yerli xəstəxanaya təxliyəsi, şübhəli əlamət aşkar olunmamış şəxslərin isə çadırlarda karantin rejimində müvəqqəti saxlanılması təmin olunacaq. Hər bir qəbul çeşidləmə məntəqəsində 20 çadır olmaqla eyni vaxtda 100 nəfərin qalmasına şərait var. Məntəqələrdə normal yaşayış üçün lazım olan hər cür şərait yaradılıb. Qidalanma, gigiyenik fasilələrlə təchizat, çadırların isidilməsi və s. ilə bağlı hər hansı problem yoxdur. Sanitar gigiyenik tələblər tam təmin olunub. Zərurət yarandığıqda çadırların sayı qısa müddətdə artırıla bilər.